Saat 4. Biz yavaş yavaş dağın eteğine doğru kalkırız. Orada səhər yeməyi hazırlayacaq parkıza. İnşallah yiyəcəyik. Sonra da Volkanoya doğru kalkacaq. Oy dede kalkacaq ona. Oy oy oy. Oy dede. Adama deyirlər sənə lazım idi. Yolun ortasında kalmış. Kiməsə təsir edə bildim yani. Hər kəs oyansın. Kimsə ən azından oyansın. Evindən çıxsın və dünyanı görmək istəsin. One, two, three. Yeah! Tüstüler buradan da çıkıyor. Şimdi daha çok çıkan yere gelirim. Sigaretin bir damla tüstüsüne su daha rahat. Can you do that again, please? Oh my goodness. Oh my goodness. It's really interesting. Can you take a picture with me? It's really interesting. Saat 4. Biz yavaş yavaş dağın eteğine doğru kalkırız. Orada səhər yeməyi hazırlayacaq parkıza. İnşallah yiyəcəyik. Sonra da Volkanoya doğru kalkacaq. Yoldaşı ölür yoktur. O bizden bir var. Maşında kaldı. Onu deyir ki, burgerin üstünde bir yer. Üçüncü deyir. Deyirsən, üçüncü deyir yoktur. Üçüncü deyir ölür yoktur. Diğer grup üzvlerinden görüştük. Şimdi ofşu böyle çarvan halinde gedirik. Bu təşkilatçılıq tur tarafından olur. Bali'ye gelenden sonra Ubud. Xüsusilə Ubud'da. Çünkü şehir salma ve sivilizasyonun çok olduğu, turistlerin çok olduğu yer Ubud'da. Ubud'da tur rehberler göreceksiniz, tur şirketler göreceksiniz. Deyirsiniz ki, biz vulkan görmek istedik. Size bu tur təşkil edilir. Grup halinde gelirsiniz. Grup, deməli, bizi otelimizden götürmek, səhər yeməyi aparmaq ve getirmek daxil. 700 bin. Rupiye başa geldi mənə. Ne dərəcədə kazıqlandım, ne dərəcədə turist qiyməti də deyə bilmərəm. Bir an biləyim ki, mənə 1 milyon 200 min rupiye deyirdilər. Başladım internete baxdım ki, 700 min rupiye camat elan qoyub da. TripAdvisor deyə bir sayfa. Getdiyiniz yerdə turlara və s. qoşulmaz deyirsiniz. Ümumiyyətlə, getdiyiniz yerdə nələr edəmiyorlar. Onları bilmək istəyirsiniz. TripAdvisor'a daxil olursunuz. TripAdvisor yazılır, TripAdvisor. Daxil olursunuz, orada hər şey qeyd olunur. Mən də baxdım Volkano turuna. Heç nə 700 min. Rupiye. Dedim bəs nə olan şey? Endirim elədi. Oy dede qalxacaq ona. Oy oy oy. Oy dede. Heç nə oran qalxacaq. Adama deyirlər sənə lazım idi. Səhər tezdən kart duyurdurmuşsan. Gedəcəm dağa qalxacaq. Deməli bu dağa qalxana kimi 2 saat vaxt gedəcək. Elə qız müzarifat edirlər. Biz 2 saat gedəcəyik. Bu formada biz 2 saat gedəcəyik. Valla ben o yolu kalka bilmedim. Önceden sonra 1 saat 40 dakika yol var. Ve hiçbir fasiyede olmadan deri kalkacak. Ona göre motosikl taksiler var burada. Ondan tuttum. Sor, gidiyor. Valla. Volkan görmeyi istiyorum. Bunlar sağlılar yollara 1 saat 40 dakika deri dal kalkasın. Ya kalkaram he. Fasiyede deri vermeyiz. Yere şey var. Bak bu birisi gruplar geçen fasiyede verirler. Bizim grup deri açıp ki fasiyede vermeyiz. Yere şey var be. Buradan yukarıya şimdi kalkmak 25 dolardı. Allah Allah verirsen aparırım. Buradan sonra 10 dakika kalk yol kalır. Şimdi de onu kalkacak. Ondan sonra çatacak. Ay yorum ortasında kalmış. Demeli yolda kakış yakınlaşmış ki. İçmeyi nasıl istemirsen. Suyu dedi ki 40 binə veririm dedi. 40 min rupiyaya veririm dedi. Su aşağıda marketdə 4 min rupiyaydı. 10 kat baxaya veririm. Dedim cehennem falan götürüm. Su götürmüyüm. Dedim endirim elədi. Aşağıda ucuzdu. 10 kat baxaya verirsen. Dedi yaxşı 25'e. 25'e razılaşdıq. Everybody tired. Everybody tired. Yo. Tur rəhbəri deyəsən deməli ya. Tur rəhbəri aşağıda deməli ki, özünüzlə su götürün, içməyə bir şey götürün. Demədi ki, 2 saat çəkəcək. Mən tura qeydiyyatdan keçəndə o şeyini demədilər mənə. Deyirəm amma mən deyirəm ki, vulkanı görmək istəyirəm deyirəm. Allah ağzını açıb demir ki, vulkana kimi 2 saatdan yol gedəcəksən. Peşkam. Fasilə də verməyəcək. Heç olmazsa cəhənnəm. Qeydiyyatdan keçmişəm, pulunu ödəmişəm. Aşağıda dedən ki, özündən su götürdü. Baxırsa qalxdıq. Dağın ən təpəsindəyik. Motosiklinlə, ayaqla bir tərəfdə dirəşib qalxdıq. İndi günəşin çıxmasına baxacaq. Bu kamerada yaxşı düşəmədim. Biraz zoom eləyəcəm indi. Görüntü verədi. Qalxa bilmədim yarı yolda. Mən yarı yolda da gəlmədim valla. 20 dəqiqə gəldim. Bilmədim, mən 2 saat yol qalxacam. Mən YouTube-da baxırdım da, videolara baxırdım YouTube-da. Belə deyildi ki, maşının azıb da qaldırırdılar. Ondan sonra bir 10 dəqiqə qalxma səbəbə qalxırdılar, vissə.
Bana ötemediler bana. Asıl sola kalktık. Hisser ettirmek olmuyor. Yani böyle bakanda çok çumancı değilsiniz ki bizim kentten de bu görüntü görsenir vesaire. Ama mesela karşımızdaki dalgın nehenciliği, hadsiz nehenciliği ve insana zor gelir. Hazırda benim üstüme geldi. Bundan kameradan, ekrandan görebilirsiniz. Yoksa yok. Tüstüler buradan da çıkıyor. Her yerden çıkıp şimdi daha çok çıkan yere geldi. Hepsi büyük. Sigaretin bir tanesi tüstüsüne ama tüstüsü daha rahattır. Can you do that again please? Oh my goodness. Bu tüstü vulkanın tüstüsüdür. Sadece olarak böyle bir mesele var. Yüncüvari od vermekle. Bak mesela bundan istifade edilir. Yüncüvari od vermekle terzikini, dumanını daha da çok artırır. Oooo my goodness. Oh my goodness. It's really interesting. Az isti, uzaqdan belə lavaya təsir edir və duman çıxardır. Bir şey verirsiniz, məsafə nə qədər, nə qədər belə deyim də, üfürməyə baxanda çoxdur da məsafə. Üfürür bir siqaretdən və yaxud da başqa şeyini üfürür, bir damcı üfürməklə tüstə çıxır. Gör, lava necə güclü bir şeydir. Və bunlar hinduların adətidir. Hinduların bu tipli şeyləri yandırmaq zaten adətlərində var. Və üstəcə lavanın yanına gəlib, vulkanın yanına gəlib edəndə daha da bir belə deyək, məna qatır deyim, yoxsa cazibə qatır bunların adətlərinə, seremoniyalarına. Yəni onların seremoniyaları vasitəsilə vulkan daha da canlanır. Tokçuban içində bilmirəm, səhv məlumat vermiş olmayım. Səhər taksidə danışanda sürücü demişdi ki, bizdə 2 dənə yekə dağ var da. Onların tanrı mı adlandırır yoxsa onların şərəfinə mi seremoniyalar qeyd edirlər? Bu o dağdan biri ola bilər. İndi düşəndə soruşaram. Sular nədir? Taşa düşmədim. Bu arada qoxusu yoxdur. Bu aşağıda gördüyünüz hissə isə bu öbürki vulkanın əriyib töküldüyü yerdir. Ki versizsə bitki təbəqəsi tamam biraz fərqlidir. Onlar ora qalxır. Gələn mən də qalxım. Görüntü o qədər gözəldir ki. O qədər vahiməli, o qədər həm vahiməli, həm də valeh edici. Göz aldıqca uzanan və insan prosesi özünə cəzb edir. Nəhəng. Bir damcı buradan yıxılsan, üstə var. Bir damcı buradan da yıxılsan. Dalınca gəl, məsələ ondan yaxşı. Yerlənsəm. So. Təbəqəsinə bir dənə baxın. Necədir? Lava gündən günə belə deyə də zamandan zamana daşır və aşağıya doğru gedir. Fikir verirsiniz təbəqəsi necədir? Tamam fərqlidir. Sanki ovulacaqmış kimi bir görüntüsü var. Se necesita una escalera larga y otra cosita y arriba
aşağıda vulkanın tütsülemesini görürsünüz. Gölden sonraki dağdan sonra Lombok adası gelir. Bu gölün adı ise Batur gölüdür. Ura! Is it? And now, woo! Let's listen. 1, 2, 3. Woo! And now maybe, yeah! Right? Yeah, let's do it, let's do it, let's do it. 1, 2, 3. Yeah! 1, 2, 3. Buradaki 3 tane demek olar kitabı var idi. 3'üne de gezdim. Sadece istikamet olarak ben sağ tarafı götürdüm. Diğerler ise sol taraf. Buradan böyle göstereyim size. Diğer grup bu istikamete gitti ve tepenin dağında var. Biz isə bu istiqaməti götürdük və gəldik bura çıxdıq. Dağın bu hissəsinə gəldik çıxdıq. Mənə də gəlir ki, fərq yoxdur. Hər şey gözəl idi. Mənzərə zaten möhtəşəmdir. Gəlib çomuzu bir dəfə görmək olar. Bir də gəlmək istəyərəm desəniz, təbii ki, bu əziyyətə, yəni əziyyətlidir, çox əziyyətlidir. Bu əziyyətə bir daha qatlaşmaq istəmərəm deyə düşünürəm. Amma başqa yerdə, başqa dağa çıxmaq istəyərəm. Çünki tamamilə yenilik olacaq. Bura isə burada çox gözəldir. Özünə xas gözəlliyi var və havası gözəldir. Vulkanın vaxtı ilə yaratdığı izlər vahiməlidir. İnsan düşünür ki, lava vaxtı ilə coşub buraları yandıra-yandıra aşağıya doğru gedib bütün bu aşağıda ərazidə izlər görsənir. İndi detallı olaraq çəkmişəm. Yəqin ki, artıq baxmısınız o hissəsinə. Çox gözəldir. Yəni bunları sanki National Geography-də görə bilərsiniz. Canlı olaraq hər insana qismət olmaz. Yəni hər dəqiqə də doğrusu rahat qismət olmaz. Bunu etməniz lazımdır. Evdən çıxıb gəlməniz və görməniz lazımdır. Səfası, gözünün qarşısında olan nəhəng dağın görüntüsü, dağın önündə gölün görüntüsü, lavanın aşağıda kənd var. Lavanın bir tərəfi yandırıb, bir tərəfi yandırmaması. O bir tərəf qara, bir tərəf isə yaşıl. Tamam başqa bir his verir. Yəni insan düşünəndə tamam başqa bir his verir. Ki vaxtı ilə püskürüb, vaxtı ilə coşub, kəndə doğru ilərləyib, yandıra-yandıra gedib. Yəni bunların hamısı yaşanıb vaxtı ilə. Bu pəncərədən baxanda çox maraqlıdır və çox gözəldir. Və insana dağların yuxarısında buludlar əhatə eləyib dağı. Və həqiqətən zövq verir. Vulkan macerasını burada yekunlaşdırıram. İzlədiyiniz üçün təşəkkürlər. Əgər bəyəndinizsə, like eləməyi, kanala abunə olmağı unutmayın. Dediyim kimi, məsləhət kimi yox. Sadəcə istəyərəm ki, hər kəs, kiməsə təsir edə bilim. Yəni, hər kəs oyansın, kimsə ən azından oyansın, evindən çıxsın və dünyanı görmək istəsin. Dünyanı görmək üçün bir addım atsın. Şərt deyir ki, bura. Başqa yerdə ola bilər. Gözəldir, çox gözəldir. Kameradan o hissləri mən kameradan o hissləri verə bilmək mümkün olmayan bir şeydir. Çünki o əzəməti hiss eləməniz lazımdır. Əzəməti, o möhtəşəmliyi. Onu hiss eləməniz lazımdır. Onu da ancaq gəlib içində olaraq görəndə bilə bilərsiniz. Bu qədər. Mən deyirdim, düşəndə rahat olar. Nə qalxmaq rahatı, nə də düşmək. İkisi də çətindir. Çox kərə götürdü yollar, çox. Axır ki, çatdıq. Vulkan səfərində belə yekunlaşdırdı.
Geldim otele, özümü rahatladım. İndi daha çıkmışam içeride biraz fırlanıram. Otağımı değişeceğim. Otağı bir günlük tutmuşum. Hemen otelde kalacağım ve otağı değişeceğim. Ondan da sonra görümle inirəm içeride artık. Bu günlük bu kadar. Vulkano səfəri üçün bu kadar. Növbəti videoda artık şehir hakkında, şehirdeki mağazalar hakkında məlumatları verəcəm. İzləmədə qalın. Xoş izləmələr. Bye bye.